Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2009-cu il 7 fevral tarixli Naxçıvan Muxtar Respublikasında xalq yaradıcılığı günlərinin keçirilməsi haqqında sərəncamına uyğun olaraq keçirilən xalq teatrlarının Muxtar Respublika festivalı başa çatıb. Dünən festivalın son günü Cəlil Məmmədquluzadə adına Naxçıvan Dövlət Musiqili Dram Teatrında Şahbuz rayon xalq teatrı böyük bəstəkar və dramaturq Üzeyir Hacıbəylinin O Olmasın Bu Olsun musiqili komediyası ilə səhnəyə çıxıb. Qeyd edək ki, bu teatr 2011-ci ildə yaradılıb. Teatr indiyədə Üzeyir Hacıbəylinin Ər və Arvad, Səid Rüstəmovun 5 manatlıq gəlin və Zülfüqar Hacıbəyovun Evliykən Subay əsərlərini tamaşaçılara təqdim edib. Dünən isə Üzeyir Hacıbəylinin O Olmasın Bu Olsun musiqili komediyası ilə teatr sevərlərin görüşünə gəlib. Komediya 3 hissədən ibarətdir. Tamaşanın rejissoru Ramiz Cəllov, tərtibatçı rəssamı Səbuhi Tərverdiyev, musiqi tərtibatçısı Naxçıvan Muxtar Respublikasının əməkdar mədəniyyət işçisi Çingiz Haqverdiyevdir. Məşid İbad rolunu Gündüz Kəlbiyev, Sərvər rolunu Emin Hüseynov, Gülnaz rolunu İlahə Səfiyevə, Rüstəm bəy rolunu İsa Qələndərov, Sənəm rolunu Səadət Abdinova yaradıblar. Musiqili komediyanın çox sadə süjeti, kompozisiya və konflikt xətti vardı. Məşid İbad obrazı Azərbaycanda o qədər məşhurdur ki, onun adı gələndə hamının dodağı qaçır. Məşid İbadın hər bir hərəkəti, danışığı, fikri, düşüncəsi, insanlarla rəftarı gülüş doğurur. Tamaşada şən və mənalı gülüşlə bərabər canlı musiqinin səslənməsi səhnində nikmin ab hava yaradır. Tamaşa başa çatdıqdan sonra xalq teatrlarının Muxtar Respublika festivalında iştirak edən kollektivlərinin mükafatlandırma mərasimi olub. Mərasimdə Naxçıvan Muxtar Respublikası Mədəniyyət və Turizm Nazirinin müavini Natavan Qədimova çıxış edərək qeyd edib ki, bir neçə gündür Muxtar Respublikada fəaliyyət göstərən xalq teatrlarının festivalı keçirilir. Festivalda Naxçıvan Muxtar Respublikası üzrə fəaliyyət göstərən 5 xalq teatrından 3-ü Şərur, Babək və Şahbuz xalq teatrları iştirak ediblər. Ümidvarıq ki, gələcəkdə davam edəcək bu festivallarda biz digər xalq teatrlarının da fəaliyyətini görəcəyik. Festivalda bir-birindən maraqlı tamaşalar, Nəcəf bəy Vəzirovun Yağışdan çıxdıq, yağmura düşdük, Cəlil Məmmədquluzadənin Ölülər əsərinin motivləri əsasında hazırlanmış Yuxu və Üzeyir Hacıbəylinin O Olmasın Bu Olsun tamaşaları təqdim olunub. Festivalda xalq teatrlarımızın klassik dramaturgiyaya üstünlük verdiklərini bildirən Natavan Qədimova kollektivlərə professional səhnəyə gedən yolda uğurlar arzulayıb. Şərur rayon xalq teatrının rejissoru Nəsimə Məmmədzadə festivalın təşkilatçılarına minnətdarlıq edib. Festivalda Şahbuz rayon xalq teatrı 3-cü, Şərur rayon xalq teatrı 2-ci, Babək rayon xalq teatrı 1-ci yerə layiq görülüblər. Qaliblərə Naxçıvan Muxtar Respublikası Mədəniyyət və Turizm Nazirliyinin, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondunun diplom və mükafatları təqdim edilib. Əbülfəz Dünyamalıyev, Atabəy Səyyad, Vaqif Qasımov, Xəbərlər.